Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, fizika sevərlər. Uzun müddətdir ki, müəyyən səbəblərdən kanalda videolar paylaşılmırdı. Artıq inşallah ki, bir-birindən maraqlı videolarla sizlərin qarşısında olacaq. Bugünkü video materialda 5 ədəd sual seçmişəm, hansı ki sual nömrələri təklif olunub. Onları həll edəcəm sizlər üçün. Biraz mənim üçün də maraqlı olan sual tipləridir. İstədim ki, həllərini sizlərlə paylaşım. Elə isə gəlin vaxt itirmədən sualımızın həllinə keçək və ilk öncə sualla tanış olaq təbii ki. Rəngləyək. Sual nömrə 1. Mail müstəvi sətin mail bucağı alfa 1 bərabər 45 dərəcə olduqda onun A təpəsindən sürüşməyə başlayır. Başlayan cisim B oturacağına T1 bərabər 2.5 saniyədə, meyil bucağı alfa 2 bərabər 60 dərəcə olduqda isə T2 bərabər 2 saniyə müddətində çatır. Aha, cisimlə müstəvi arasındakı sürtünmə misalını hesablayın. Deməli, mal müstəvi üzrə hərəkətdə təqdim olunan bir sualdır. Gəlin ilk öncə biz mal müstəvini buraya çəkək. Deməli, mal müstəvini buraya çəkdik. Cismimizi bura yerləşdirək. Üzr istəyirəm. Cismi bura qoyduq. Deməli, ilk öncə alfa 1 bərabər 45 dərəcə olduqda onun A təpəsindən sürüşməyə başlayan cisim B oturacağına, yəni burada bir A nöqtəsindən aşağı doğru sürüşməyə başlayan cisim, yəni bir V sürəti ilə aşağı doğru gəlir, burada bunun B oturacağına doğru çatır. Burada meyil bucaqları alfa 1 bərabər 45 dərəcə və alfa 2 bərabər 60 dərəcə olduqda bizə zamanların verib. Aha, indi gəlin birinci cismə təsir eləyən qüvvələri göstərməyə çalışaq əziz dostlar. Bilirik ki, mal müstəvidə aşağıya doğru mg ağırlıq qüvvəsi, təbii ki, bura əgər alfadırsa, aşağı istiqamətdə f paralel dediyimiz, hansı ki mg sinüs alfa təsir eləyir. Daha sonra bunun perpendikulyar toplananını göstərməyə çalışaq. Perpendikulyar toplananı. Bu da mg kosinus alfadır. Mal müstəvi kursundan bu bizə məlumdur. Və cisim aşağı doğru sürüşürsə, hərəkətin əks istiqamətində sürtünmə qüvvəsi təsir göstərəcək və təbii ki, bir də səthin reaksiya qüvvəsi təsir göstərəcək. Əziz dostlar, burada ilk öncə nə görsənir? Baxanda şəklə fikir verirsiniz də, N reaksiya qüvvəsi nəyə bərabərdir? Mg kosinus alfəyə bərabərdir. Və sürtünmə qüvvəsində düsturundan biz bilirik ki, F sürtünmə də μ vurulsun N olduğuna görə bunu biz N-i gətirib yerinə yazdığımız zaman μmg kosinus alfə düsturunu əldə edəcəyik. Daha sonra digər qüvvələr F paralel, yəni cismi aşağı doğru hərəkət etdirməyə çalışan qüvvə Mg sinüs alfə. Daha sonra F perpendikulyar qüvvədə şəkildən görsəndiyi kimi nədir? Mg kosinus alfadır. Və salam, bunları yazdıq. İndi baxın, gəlin əvvəlcə sualda bizə təqdim olunan alfa 1 bərabərdir 45 dərəcə olanda, yəni meyil bucağı alfa 45 dərəcə olanda tənini yazmaz araşaq. Cisim aşağı doğru sürüşdüyünə görə, əziz dostlar, deməli, aşağı doğru təsir edən qüvvə nədir? Mg sinus alfa 1 deyək buna. Çıxılsın. Bunda nəyə çıxmalıyam? Hərəkətin x oxu boyunca təsir edən digər qüvvə nədir? Sürtünmə qüvvəsidir də. Mmg kosinus alfa 1. Bunu bərabər etməliyik nəyə biz? Ma-ya. İndi isə baxın. Burada normalda mg sinüs alfa 1, yəni f paralel çıxılsın, f sürtünmə bərabər ma yazıram. Və mən burada A-nın hansı düsturundan istifadə edəcəm əziz dostlar? Çünki mənə zaman verib və mal müstəvi boyunca AB arasındakı məsafə, yəni S yolunu getdiyinə görə təcilin
2S bölünsün T kvadrat düsturunu götürəcəyəm. Hansı ki bu düstur hardan çıxır? AT kvadrat bölünsün 2-dən çıxır əziz dostlar. AT kvadrat bölünsün 2-dən. Hətta gəlin istəyirsinizsə. Onu yazım. Deməli S bərabərdir AT kvadrat bölünsün 2. Buradan A tapdığım zaman nə eləyəcək bu? 2S bölünsün T kvadrat. Yəqin ki, sualda qeyd olunur. Şünətdən sürüşməyə başlayır. Yəni, V0 yəqin ki, 0 qəbul edib. Yəni, istəyirsinizsə, onu da bura qeyd edək. Aha, o zaman gətirib bunu burada yerinə yazmalıyam. Onda MJ sinus alfa 1 çıx MJ kosinus alfa 1 bərabərdir. M vurulsun. 2S bölünsün nə? T'nin kvadrat. Aha. İndi mən meyil bucağı alfa 2 olanda mən en ifadəni alfa 2 üçün yazmalıyam. Onda nə yazacağım? MJ sinus alfa 2 çıx mü MJ kosinus alfa 2 bərabərdir MA. M'in də yerini, A'nın da yerini özür istəyirəm. Yenə 2S bölünsün T kvadrat düsturunu yazacağım. Və salam. Və yenə qeyd edim ki, mal müstəvi boyunca hərəkətdə biz bilirik ki, Y oxu Dekart koordinat sistemi yuxarı, X-ə sağa seçilmişdir. O zaman ümumi tənliyim mənim nədir? F paralel çıxılsın, F sürtünmə bərabər MA'dır. Hansı ki, F paralelin yerinə MC sinus alfa yazdıq, F sürtünmənin də yerinə, baxın, burada bunu görürsünüz, mü MC kosinus alfa yazdım və bunu MA'ya bərabərlədim. İndi isə gördüyünüz kimi bu tənliyi aldıq. Alfa 1 üçün və alfa 2 üçün. Əziz dostlar, buradan çox asanlıqla fikir verirsinizsə, M-lər ixtisar gedir və J-nə çıxartmaq lazımdır mötərizlərin xaricinə, çünki J-ni hamısında var. Onda J vurulsun, sinus alfa 1 çıxılsın, mü kosinus alfa 1 bərabərdir nəyə? Bura istəyirsiniz T1, T2 yazım. Çünki alfa 1 olanda T1-i bizə fərqli veribdir. 2S bölünsün T1 kvadrat. Aşağıdan da həmçinin J-ni çıxarsan mötərizənin xaricinə. Sinus alfa 2 çıxılsın. Mü kosinus alfa 2 nəyə bərabərdir? 2S bölünsün T2-nin kvadrat. Və salam. Baxın, yeni bir tənliyi aldıq biz burada. İndi isə biz bu ifadəni... Gəlin, tərəf-tərəfə bölək. Bizdən mü-nü tapmaq istəyir axı. Aha. Tərəf-tərəfə böldüyümüz zaman, əziz dostlar, fikir verirsinizsə, J-lər ixtisar gedər, 2S-lər ixtisar gedər və belə bir ifadə alırıq. Sinus alfa 1 çıxılsın, mü kosinus alfa 1, tərəf-tərəfə bölürəm, bölünsün sinus alfa 2 çıxılsın, mü kosinus alfa 2 nəyə bərabərdir? Tərəf-tərə böldüyüm zaman, deməli, T1 kvadrat bölünsün T2 kvadrat, əziz dostlar. T1 kvadrat bölünsün T2 kvadrat. Çünki burada gördüyünüz kimi, tərəf-tərəfə sadəcə böldüm, yəni, J sinüs alfa 1 çıxılsın, mü kosinüs alfa 1-i burada böldüm. J sinüs alfa 2, mörtlərə təbii ki, mü kosinüs alfa 2-yə böldüm. Tərəf-tərəfə böldüyümüz zaman J-ləri ixtisar getdi. Həmçinin T1 kvadrat bölünsün, T2 kvadratı da biz burada əldə eləmiş olduq dostlar. İndi buradan bizə mü-nü soruşur. Mü-nü soruşmaq üçün nə etməliyəm? Tərəf-tərəfə vurub, daha sonra mən mü-nü çıxarsam, indi çox vaxt getməsin deyə, baxın, bunu mən birbaşa belə yaza bilərəm sizlər üçün. Yəni, yoxlaya bilərsiniz özünüzdə. Nə olacaq? Deməli, T2 kvadratı sinus alfa 2 bölünsün. T1 kvadratı kosinus alfa 1 çıxılsın. T2 kvadratı kosinus alfa 2
Əziz dostlar. İndi bizə zaten alfa 1-i verib 45 dərəcə, alfa 2-ni verib 60 dərəcə, T1-i verib 2.5 saniyə, T2-ni verib deməli 2 saniyə. Hamısının yerinə qoyaraq rahatlıqla biz bunu hesabladığımız zaman mü neçə edəcək əziz dostlar? 0.39 alınır əziz dostlar. Çünki T1-i də verib, T2-ni də verib, sinüs alfa 1-i də verib, alfa 1-in də qiymətini verib, alfa 2-nin də qiymətini verib əziz dostlar. Belə bir maraqlı sual nümunəsi. Düşünürəm ki, həqiqətən də yetər qədər maraqlı bir sualdır. Gəlin keçək indi 2 nömrəli testimizə. Sualla tanış olaq. Sürət zamana görə V bərabərdir. 4T plus 7 metr böl saniyə qanunla dəyişirsə, 3-10 saniyə müddətində getdiyi yol tapın. Aha, biz də burada fikir verirsinizsə, sürəti V0 bərabər V0 plus AT ilə yazıbdır. V0 plus AT ilə yazıb. Bunu iki cür eləmək olar. Baxan kimi suala görsənir ki, V0 4-dür. V0 7-dir. Təcil 4-dür. Çünki bizim normalda bərabər təcil hərəkətdə V bərabərdir. V0 plus AT'dir düsturumuz. Bizim sualda isə V bərabərdir. 4T plus 7 yazıb. Baxan kimi görsənir ki, V0 7-dir. A neçədir? 4-dür. O zaman getdi yol tapmaq istəyirəmsə V0T üstə gəlinsin. AT kvadratı bölünsün 2 eləsəm. T-nə mənə verib 10 saniyə. V0 neçədir? 7. T 10. Üstə gəlinsin. A neçədir? 4. T neçədir? 10. 10-un kvadratı bölünsün 2. Deməli, 70 üstə gəlinsin 200-dən. Bu neçə edəcəkdir? 270 metr. Bu, sadə bir belə yanaşmadır. Bir də bunu inteqralla həll eləmək istəyərdim. Deməli, biz bilirdik ki, sürət gedilən yolun zamana görə birinci tərəf törəməsidir. Yəni, mən bunu bura ds bölünsün, dt kimi yaza bilərəm. O zaman buradan ds nəyə bərabərdir? V vurulsun dt. Görək eyni cavabı əldə edə biləcəyikmi? Əziz dostlar, hər tərəfdən inteqral alsaq, o zaman deməli inteqral ds bərabərdir inteqral v dt. Və bizə zaten zamanı verib, haradan inteqrallamalıyam? Sıfırdan t-yi inteqrallamalıyam. İnteqralla D getdiyinə görə S, yəni yol mənə lazım olan, olacaq 0-dan T-yə V, D, T. Bu da bərabərdir. Deməli, olsun S bərabər. 0-dan neçəyə qədər mən inteqral, 0-dan T-yə qədər gəlin inteqrallayaq. V-ni bizə neçə veribdir? 7 üstə gəlinsin 4 T, D, T kimi veribdir. Və bunu da inteqralladığımız zaman necə olacaqdır? S bərabərdir. 7-nin inteqralı 7T. 4T-nin də inteqralı nədir? 4 vurulsun. T kvadratı bölünsün 2. Təbii ki, hara? Zaman da bizə verib nə? 0-dan 10-a qədər. Gətirib bunu fikir verdinizsə, buradakı ifadə elə bu V0 plus AT kvadratını tapdığımız kimi, məsələn, V0T plus AT kvadratına yerinə qoysaq, V0 7-dir. Onda S olacaq yenə 7T. Üstə gəlinsin. Burada təcil nə idi? A. Gətirib yerinə qoyanda fikir verirsinizsə 4 vurulsun. T kvadrat bölünsün 2 olacaqdır. Fikir verirsinizsə buradakı ifadə ilə buradakı ifadə eyni olduğuna görə onda S də nə eləyəcək? 270 metr eləyəcək əziz dostlar. Yəni baxın bununla da yazdığımız zaman eyni qiyməti almış olduq. Yəni inteqralla da eləmək mümkündür bu sualı. Daha sonra isə 3 nömrəli sualla gəlin tanış olaq. Nə deyir? Mal müstəvidin uzunluğu L bərabər 10 metr verilib. Gəlin bunu rəngliyək ki, gözümüzün önündə dursun. Üfüqlə meyil bucağı alfası 30 dərəcədir. Ən yuxarı nöqtədən bir cisim aşağıya doğru sürüşməyə başlayır. Sürtünmə əmsalı mü 0.3-dür. Cismin son sürətini və hərəkət müddətini hesablayın əziz dostlar. Yenə biz gəlin burada mal müstəvi boyunca hansı ki bir az öncəki sualda da biz bunu çəkmişdik. Mal müstəvi boyunca ki, deməli, cismi qoyaq bura və yenə buna təsir eləyən qüvvələri göstərək. Deməli, cismi bura yerləşdirdik. Yenə aydın məsələdir. Aşağıya doğru
MJ təsir göstərəcəkdir. Bura alfadır. Bu istiqamətdə F perpendikulyar təsir göstərəcək. Bu istiqamətdə isə F paralel təsir göstərəcək. Səthin reaksiya qüvvəsi N və hərəkət aşağıya doğru, solda deyirək aşağıya doğru sürüşür. Hərəkət istiqamətinin əksinə bir sürtünmə qüvvəsi və sürət də aşağı doğrudur. Çünki seçilmiş Descartes koordinat sistemimizi Y və X-i biz bu yöndə seçdik. İndi nə deyir solda baxaq? Mal müstəvinin uzunluğunu veribdir, üfüqlə bucağın veribdir. Ən yaxın nöqtədən, ən yuxarı nöqtədən üzrə isə cisim aşağıya doğru sürüşür. Bütün bunları göstərdik. İndi biz burada bunu nə cür yazmalıyıq? Gəlin baxaq. Deməli, hərəkət tənniz olmalıdır. Cisim aşağıya doğru sürüşür. Deməli, F paralel, çıxılsın F sürtünmə, bərabərdir nəyə? M, A, ya. Bunu yerinə yazsaq. F paralel nədir şəkilə baxdığım zaman? M, J, sinüs alfa, çıxılsın. F sürtünmə nədir, əziz dostlar? M, M, J, kosinüs alfa, bərabərdir M, A, ya. Bir daha təkrarlayıram. Sürtünmə qüvvəsi M vurulsun N'dir. Şəkilə baxan kimi N də bərabərdir F perpendikulyara. F perpendikulyar da MJ-nin kosinüs alfa hasilidir. Ki, zaten biz bunu mal müstəvi dərsində göstərmişdik. Onda N-in də yerinə MJ kosinüs alfanı yazanda M vurulsun MJ kosinüs alfa edir, əziz dostlar. Ki, bax, mən gətirib burada bunu yerinə yazdım. İndi fikir verin və bizə mal müstəvin uzunluğunu verib və təbii ki, bu başlanğıc sürətsiz sürüşüb düşür. Onda bizim sürət üçün belə bir düsturumuz vardır. Kök altında 2AL. Çünki mal müstəvinin bu L uzunluğu boyunca sürüşür. Də fikir verirsinizsə, baxın, mal müstəvinin, baxın, bu nədir? L uzunluğudur. Aydın məsələdir ki, yəni, baxın, bu boyunca sürüşür. İndi mənim əlimdə V-nin kök altında 2AL düsturu var. Elə deyilmi? Mən bunu yerinə yazmalıyam. İndi baxın, buradan aydın məsələdir ki, M-lər ixtisar gedir. Təcil üçün biz hansı ifadə? Yəni, bir dənə düsturumuz budur, baxın bizim. İndi baxın, bu xarici düsturdan M-lər ixtisar gedir. J-ni çıxardıran mürtəzənin xaricinə J sinüs alfa çıxılsın. M kosinüs alfa bərabərdir. Nə qalır? A. Mənim də V üçün düsturum var. Onu da gətirib onu V-də nəzərə alıram. V edir. Kök altında 2L vurulsun. A'nın yerinə qoyuram. J sinüs alfa çıxılsın. M kosinüs alfa, əziz dostlar. Mötəzə də bağlanır. Baxıram ki, sualda hər şey mənə verib. Eri verib. Gətirib yerinə yazdığım zaman. V bərabər kök altında. J-də 10 qəbul olunursa. L neçədir? Baxıram, o da 10. Sinüs alfanı mənə neçə veribdir? 30 dərəcə. Sinüs 30 dərəcə çıx. Sürtünmə əmsalını verib, sistem %3. Vurulsun neçə? Kosinus 30 dərəcə. Və sonra bunu həll etdiyimiz zaman sürət 9.6 metr bölünsün saniyə çıxır. Onda məndən bunu tapdım, V-ni tapdım. Məndən nəyi soruşurdu bir də? Hərəkət müddətini soruşur, fikir verirsinizsə. Baxın, hərəkət müddətini soruşur. T-ni hardan taparam, əziz dostlar? T-ni 2L bölünsün V-dən tapmaq olar. Ən rahat düsul. Çünki əlimdə L var, V var. Çünki L bərabərdə axıb. V0 plus V bölünsün 2-yə, vurulsun T-yə. Bu da V0-0-dır deyə. T-ni tapmaq üçün 2L bölünsün V yazaram. Hamısı var. Deməli, 2L 10-dur. V-ni tapdım. 9.6 hesablasam, deməli T burdan təxmin edəcəkdir 2.8 saniyə, əziz dostlar. Bu da düşünürəm ki, maraqlı bir sualdır və beləcə həll etdik. İnşallah ki, başa düşüldü. İndi növbəti sual nədir? Yerin səthindən, onun radiusundan çox kiçik olan H hündürlüyə qaldırılan cisimin potensial enerjisinin dəyişməsi ifadəsinin delta y-nin mgh olduğunu ispatlayın. M cismin kütləsidir. Burada başqa maraqlı məsələ toxunmaq olar. Düşünürəm ki, bu sual üçün bu yer azdır. Ona da bu sualı kopyalayıb daha böyük bir yerdə əldə eləyərik. Gəlin 5-ci sualla tanış olaq. Kütləsi 9.8 kg olan mərmi, uzunluğu L bərabər 1.8 metr və
Daxili diametri D bərabər 76 mm olan lülədən V bərabər 800 metr bölünsün saniyə sürətdən çıxır. Bu zaman ortaya çıxan barıt qazlarının orta təzyiqini hesablayın. Maraqlı sualdır. Əziz dostlar, bilirsiniz ki, lülədən tətik çəkilən zaman başlanğıc sürətsiz, yəni V0 0 olan halda lülədən mərmi hərəkət sürəti qazanır və lülədən çıxır. Aydındırmı? İndi burada mən əgər barıt qazlarının ortaya çıxan təzyiqini tapmaq istəyirəmsə, bunu necə eləmək olar? Hansı ki, təzyiqin düsturu P bərabərdir F bölünsün S-dir. Mənə diametr verir. Onda mən S-in P D kvadrat bölünsün 4 düsturunu nəzərə ala bilərəm. Bu öz yerində. Və mən burada qüvvəni tapmaq istəyirəm. Çünki bu güllə, mən güllə hərəkət eləyirsə, mən F ifadə eləsəm, barıt qazlarının təzyiqini də hesablaya biləcəm. F bərabərdir MA-dan M vurulsun. A-nın yerinə bu L-in düsturu vardı. Xatırlayırsınızsa, bərabər təzyiqli hərəkətdə L bərabərdir V kvadrat çıx V0 kvadrat bölünsün 2 A düsturu var. İndi güllə tətiyi çəkilən anda barıt alışırdır, deyilmi? Yəni V0-ı 0, çünki tətiyi çəkməmişdən əvvəl axı güllənin, mərminin bir sürəti yoxdur. V0-ı 0 qəbul etsəm, L bərabərdir, V kvadrat bölünsün 2A düsturundan, A nəyə bərabər olacaqdır? V kvadrat bölünsün 2L. Gətirib yerinə yazsam onda A-nın yerində, V kvadrat bölünsün 2L ifadəsini almış olaraq. İndi mən S-i ifadə elədim əlimdə olanların diametrindən, F-i ifadə elədim. Onda qalır gətirib yerinə yazmaq. P bərabərdir. F bölünsün S eləməliyəm. F-in yerinə M, V kvadrat bölünsün 2L, S-in də yerinə P, D kvadrat bölünsün 4 yaza bilərəm əziz dostlar. Aydındırmı? İndi bunu sadələşdirdikdən sonra təzyiq üçün mən belə bir ifadə alıram. Deməli, olacaq 2 M V kvadrat bölünsün P D kvadrat böl. Siz özünüz də yoxlayın, olacaq ki, xətam olar. Rəydə qeyd eləyərsiniz, o dəqiqə düzəldək. Mən düşünürəm ki, bu cür doğrudur. Başqa cür həll etmək olardı mı? Məsələn, kinetik enerjini görülən işə bərabər eləyə bilərdim mən burada. Məsələn, və ya, məsələn, bu birinci üsul. Məsələn, ikinci üsul kimi kinetik enerjini, yəni mv kvadrat bölünsün 2-ni bərabər eləyərdim görülən işə. Burada onda f vurulsun. İşin yerində fs deyilmi? S-in yerinə mən bir l yaza bilərəm. L burada lülənin uzunluğudur da. Tamam mı? Yaza bilərəm. Hansı ki uzunluğunu da bəli, mənə sualda verib. Buradan da kinetik enerji, yəni mv kvadrat bölünsün 2 bərabər olar. F-in də yerinə təzyiqin düsturu ps yazaram, vur L. Aydın məsələdir. Zatən yenə də buradan da mənim S-in də yerinə yenə PD kvadratı bölünsün 4 düsturun qoyaraq da ifadə eləyə bilərəm. Çünki S zatən diametrindən verilibsə, PD kvadrat bölünsün 4 yazdığım zaman MV kvadrat bölünsün 2 bərabərdir. P vurulsun, P D kvadrat bölünsün 4, vurulsun L yaza bilərəm. Hansı ki, mənə buradan P lazımdır, əziz dostlar. P lazımdır. Aydın məsələdir, hər tərəfi 4-ə vursam, 2 MV kvadrat bərabərdir. P vurulsun, 4-ə vursam, sol tərəfdə 2 MV kvadrat, P vurulsun, P D kvadrat L qalar. Buradan mənə P lazımdır. P nəyə bərabər olacaqdır? 2 MV kvadrat bölünsün. P D kvadrat bölünsün. L fikir verdinizsə, bu düsturla deməli, bu düsturla buradakı düstur fikir verdinizsə eyni ifadə olmuş oldu. Ondan sonra yerinə qoyub rəqəmləri hamısını hesablaya bilərsiniz. Diametri, təbii ki, burada indi sualda P-ni 3 qəbul edərik.
və V0'da 0 qəbul olunur onsuz da. V0'ın 0 qəbul olunmasına görə elə kinetik enerji haqda teoremi mən görülənişə bərabərlədim də. Çünki V0 bərabər 0 olduğunu dedik. Çünki mərmi sükunətdədir. Tətik çəkiləndən sonra sürət qazanmağa başlayır. Deməli bunun V0'ı 0'dır. Və görüləniş A bərabərdir. Delta Y kinetikə. Delta Y kinetik nədir? Y kinetik son, çıxılsın Y kinetik başlanğıc. V0 sıfırdırsa, başlanğıc qiymət sıfıra gedir. O zaman görülən iş elə kinetik enerjinin özünə bərabər olur deyə mən birbaşa buradan bu ifadəni yazmış olduğum əziz dostlar. Yerinə qoyub hesablaya bilərsiniz. Düşünürəm ki, hamısı var. Təqribi mən hesablamışdım. Belə yəni biraz qəribə rəqəm çıxmışdı. 10 üstü 7-li. O 38 vurur, 38 on vurursun 37 paskallı falan bir şey çıxmışdır. Amma bu ikinci suluda indi yoxladıq. Mən düşünürəm ki, düstur eyni olduğuna görə artıq rəqəmləri yerinə qoysaq belə eyni ifadəni təkrar alacaq. Əsas odur ki, söhbətin məğzi bəllidir. V0-ın 0 olduğunu bilərək təzyiqin düsturu P bərabər F bölünsün. Orta təzyiq P bərabər F bölünsün S-dən. F-i S ifadə edib yerinə qoya bilərsiniz. Yaxud kinetik enerji teoremindən də istifadə edərək F-in yerinə həmin o çünki barıt qazlarının təsiri nəticəsində güllə irəli doğru hərəkət qazanır və mərmi həmin o lülə boyunca gördüyü iş həmin kinetik enerji qazanır. Həmçinin o kinetik enerji haqqında teoremindən görülən işə bərabərdir. Oradakı F-i də mən təzyiqlə ifadə edə bilərəm. Çünki barıt qazlarının təzyiqinin hesabına mərmi kinetik enerji qazanaraq güllədən hərəkətini davam elətdirir. Aha, bizdə də 4-cü sual qalmışdı. Gəlin, görün mən bunu səliqəli kopyalaya biləcəyəmmi? Kopyala. Aha. Sual 4. Baxın, burada dursun. Aha. Mən də səliqəli kopyalaya bildik. Şükür Allah. İndi, əziz dostlar, nədir? Deməli, deyir ki, yerin səthindən onun radiusundan çox kiçik olan H hündürlüyünə. Yəni, onun radiusundan çox kiçik olan H hündürlüyünə deməkdir. H çox-çox kiçikdir R olan bir hündürlükdə. Bunu bura qeyd edək. Qaldıqda potensial enerjinin bizə düsturunu verib deyir ki, bunun olduğunu ispatlayın. Potensial enerjinin dəyişməsinin özdə. Tamam. İspatlayın. İlk öncə biz ümumi gəlin bir hal üçün elə maraqlı sualdır bu. Ümumi bir hal üçün gəlin görək düstur çıxarda bilirik mi ümumiyyətlə? Ümumi bir düstur çıxartmağa çalışaq. Ümumiyyətlə görülən iş bilirsiniz ki, əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Kinetik enerji haqda teoremindən isə görülən iş eyni işarə ilə kinetik enerjinin dəyişməsinə bərabərdir. Onda mən burada görülən iş üçün elə mavi ilə yazım biraz sesəsin. Demək, görülən iş üçün yaza bilərəm ki, A bərabərdir. Mənfi. İnteqral. Mənə burada məsafə önəmlidir. İnteqrallamalıyam. F vurulsun DR yazıram. İndi görülən işi FDR, yəni bu bizim bildiyimiz işin düsturu zaten A bərabər FS, yaxud A bərabər FX yaza bilərəm, FDX yaza bilərəm. Dəyişən qüvvədir çünki bu. Məsafəyə uyğun olaraq niyə inteqrallayıram? Çünki məsafəyə uyğun olaraq, bu R məsafəsinə uyğun olaraq qüvvə hər an dəyişir. Onda mən həmin bu məsafəyə görə, R-ə görə qüvvədən inteqral almalıyam. Çünki dəyişir axı məsafə. İnteqraldan başqa həllə mən bunu eləyə bilmərəm. Sabit F qüvvəsi qəbul ediləndə orta məhiyyətdə zaten düstur yeni çıxmalıdır. Gəlin baxaq. Məsafəyə görə mənfi yazmamın da səbəbi çünki potensial enerjiyə mən keçməliyəm də burada. Bərabərdir. Mənfi integral 0-dan R-ə F-in yerinə Newtonun ümumdünya cazibə qanununda olan və ya ağırlıq qüvvəsinin düsturu var hansı ki bilinir. J vurulsun kiçik M vurulsun böyük M, yəni M yer, bölünsün R kvadratı, vurulsun nə yazmalıyam? DR. Əziz dostlar, burada bilirsiniz ki, G qravitasiya sabitidir. İnteqralın qabağına çıxar, mənfi G vurulsun. M cismin kütləsidir, sualda verib. M yer də yer planetinin kütləsidir. Yəni, bunlar sabitdir. Bunu mən integralın qabağına çıxada bilərəm. İnteqral
sıfırdan R'e ne oldu burada? DR bölünsün R'in kvadratı oldu əziz dostlar. İndi mən buradan DR bölünsün R kvadratından integral almaq üçün belə bir qırağa çıxma etmək istəyirəm. Burada görüm yer var mı? Elə baxın bunu bura yazmaq istəyirəm. Çünki elə sualın da içində olsun, başqa səhifədə yox. Deməli əziz dostlar, integral almaq üçün, məsələn, integral cədvəlinə buna baxa bilərsiniz. Məsələn, necə? İnteqral 1 bölünsün x kvadratı dx-in. Mən yaza bilərəmmi? İnteqral x üstü mənfi 2 dx. Çünki x üstü müsbət 1 bölünsün x kvadratı, x üstü mənfi 2-yə bərabərdir. İnteqralda belə bir düstur var. X üstü n dx bərabərdir. X-in üstündə n plus 1 bölünsün n plus 1. Təbii ki, bu qeyri-müəyyən integral olduğuna görə burada bir sabit də çıxacaq. Onda bu bərabərdir. Gəlin, yenisini yazaq. X üstündə mənfi 2-dir n. Mənfi 2 plus 1 bölünsün məxrəsdə mənfi 2 plus 1 plus c integral sabitidir. Bu eləyəcək x üstündə mənfi 1. X üstündə mənfi 1. Bölünsün nə? Mənfi 1 plus c. Bu da onda bərabərdir. Mənfi 1 bölünsün x plus c. Deməli, bunun inteqralı dx bölünsün x kvadratının inteqralı nəyə bərabər oldu? Onda son həlli də bura yazaq. 1 bölünsün x kvadrat dx-in inteqralı nəyə bərabər oldu? Mənfi 1 böl x plus c-yə bərabər. Onda mən bunu baxın. Baxın burada həm də bir qırağa çıxmadır bu. Ki hardan gəldiyim bilək. Bunu gətirib burada yerinə yazsam, fikir verirsiniz sizə eynisidir. Orada x idi, burada r-dir. R-ə görə integral alalım. Onda bu bərabərdir mənfi j m vurulsun m yer. Bunu baxın bura yazıram. 1 bölünsün r-dir. Sərhədlər də 0-dan r-ə. Aydındır məhz dostlar. Baxın, inteqrallayıram. İndi, burada R nədir? Gəlin, bu R-i də qeyd eləyək. Çünki o yerin səthindən deyir. Burada, burada, balaca R, baxın, bunu bura yazıram. Balaca R, yerin mərkəzindən olan məsafədir, əziz dostlar. Yerin mərkəzindən olan məsafədir. Ona görə mən bunu bu cür inteqrallama sərhədlərini bu cür dəyişə bilərəm. R1-i başladaram R yerdən. R2-ni isə başladaram R yer plus H-dan. Çünki bir h hündürlüyə qalxır cisim. Onda, buradakı mənfilərə müsbət eləyəcəyinə görə. Baxın, buranı, gəlin istəyirsinizsə, qarənə davam elətdirim. Fərqli ləngi olsun. Deməli, onda A nəyə bərabər oldu? Mənfi mənfini müsbət eləyər. J, M, böyük. Burada aydın məsələ, bu müsbət artıq oldu. 1 bölür. İnteqral sərhədini dəyişdim. Hardan hara? R yerdən. R yer plus h-a qədər. Və salam, inteqraldan da bilirsiniz ki, müəyyən inteqraldır artıq bu. Sərhədləri bəllidir. Yuxarı sərhəd çıxılsın, aşağı sərhəd. Bu bərabərdir. J, M, böyük M yer vurulsun mötərizədə. 1 bölünsün yuxarı sərhəd. Yəni, R yer plus h çıxılsın nə? 1 bölünsün R yer. Bunu bu cür həll eləmək olar. Sadəcə, mən burada nəyə görürəm? Bunu bu cür yazsam, fikir verin. Aha, bəs fikirləşək. Bunu bu cür yazsam, baxın, bax belə. 1 bölünsün, R yer plus H. Üstə gəlinsin, 1 bölünsün, R yer yazsam. Bizi deyəkəm. Bu müsbət tərəfi mənfi eləsəm, R yer, üstə gəl H-ı. Bu mənfini müsbət eləsəm, yenə eyni şey olur da əslində. Mənfi elə bil, vursam bunu.
bir bölünsün eriyer yazsam. Aydındır. Bak, belə yazsam mən bunu. Bu formada yazsam. Deməli. Bərabərdir. Bərabərdir. J, M vurulsun M yer. Mötərizədə. H bölünsün. Eriyer vurulsun. Eriyer plus H zaten bunların ortak məxrəcidir. Belə bir ifadə alalım. Aydındır mı? Şöyle, baxın, belə bir ifadə aldım. İnteqrallama nəticəsində. İndi mən yazsam ki, modulda A, görülən işi mən tapıramsa, mənfidən artı problem olmasın deyə. J, M, böyük M yer. Hansı ki, bax, mən bunu artıq gravitasiya əsasən intensivliyin üstünü bilirəm də. Baxın, ondan bir səliqəli formaya yazsam. Baxın, onda mən bunu belə yazım. A bərabər oldu J, M, böyük M yer. İnteqralın nəticəsində nə aldım? H bölünsün, R yer. Eriyer üstə gəlinsin, haş aldım. Bunu mən belə yaza bilərəmmi icazə bizinə? Baxın. JM artıq bunu mən burada gördüm. Ona görə belə yazsam daha bildiyimiz bir düstura gələcək. Eriyer kvadratı vur. Vur. Eriyer vur haş bölünsün eriyer plus haş. Baxın. Mən bunu beləcə yazmağa çalışdım. İndi niyə? Baxın. Sərbət düşmə üzüm, gravitasiya sahəsinin intensivliyini düşürü nə idi? J, M yer bölünsün, R yer kvadrat deyildi. Baxın, bunun düşürü. Bu dursun burada. Baxın, burada bu var da, fikir verirsiniz. Hətta, baxın, gəlin mən bunu belə yazım. Onda konkret görsənəcək, baxın. J, M yer, vur M, böl R yer kvadrat. Baxın. Gördünüz? Baxın, buna bir J0 demək olar. Onda modulda A bərabərdir. Modulda A bərabərdir. 2M qalır. Buna mən J0 demişəm. Baxın. Vur J0. Vur J0. Fikir verirsiniz isə. Və hər tərəfi də, bu sağdakı ifadəmdə haşa böldüyümüz zaman vurulsun. Daha doğrusu haşa yox, er yerə bölməliyəm. Çünki er yer artıq burada alınıb, o tərəfdə artıq qalır. Böldüyüm zaman haş bölünsün, er yer böl, er yer 1. Haş er yerə bölsəm, belə bir ifadə. Aha, bu səliqəli bir ifadədir. İndi baxın, bu ifadəni yoxlaya bilərik. Həqiqətən MJ 0. Deməli, H bölünsün, 1 plus H bölünsün, eri yer oldu. İndi bizdən nə soruşur? Delta potensial enerjinin dəyişməsini soruşur. Əziz dostlarım, dön düşünə bilərkinizə keçəcək. Yenə potensial enerji haqqında teoremlə delta Y potensial nəyə bərabərdir? A-ya, tamam mı? Görülən işə bərabərdir. Özür dilerim, əks işarələ təbii ki. Bu da A eri yerdən eri yer plus H-a qədər. Bu da bərabərdir mənfi integral eriyer eriyer plus h'dan aydın məsələdir ki j m yer bölünsün r kvadratı dr yazmalıyam. Zaten biz bunu yuxarıda ümumi halı nisbatlamadıq mı? Onda bu bərabərdir j m böyük M yer, bölünsün. Üzr istəyirəm, bu qabağa çıxar, bölünsün yazmayaq. Çünki integral sabitdir, artıq bayaqçında dedik də. Bu sabitdir. J, M, böyük M yer, vur. DR bölünsün. Gör, bunu da yazım. Bayaqçıdan o eyni olduğu bilinsin. İnteqral R yerdən, R yer plus aşağı. DR böl R kvadrat. Görürsünüzsə, yuxarıdakı inteqralın eynisi alındı. Deməli, doğru yoldayıq. Və təbii ki, buradakı mənfi qalır.
Bu da ki mənfi qalır. Aha, indi bunu da inteqralladıq bayaqları zaten yuxarıda biraz öncə və bu inteqralın nəticəsində biz bu düsturu aldıq. Deməli, onda bunu yaza bilərik ki, delta y potensial bərabərdir m vur. Çünki bu ifadə, baxın, yuxarıdakı ifadənin neynisidir, baxın. Bu inteqralı neynisidir, fikir verirsiniz sizə. Baxın, bu inteqralı neynisidir. Zaten biz yuxarıda bunun ümumi halı üçün düstur almışıq, fikir verirsiniz sizə. MJ 0 vurulsun, H bölünsün. 1 plus H böl R yer aldıq. Aha, baxın, bu da ümumi bir hal. Amma hələ bizdən sualda nəyə soruşur? Baxın, bu düsturu əldə eləməyimizi soruşur. Aha, yəni H çox-çox kiçik eriyir. Həqiqətən, H çox-çox kiçik eriyir olanda, bölsəm, bu ifadə onda nə eləyər? Sıfır eləməzmi? Yəni, H eriyirdən çox-çox kiçikdir. Böldüyüm zaman təqribi sıfır əldə eləyirəm. Bu zaman delta Y potensialda təqribi olaraq M vurulsun J0. İndi bura 0, 1 ilə 0 neçə eləyər? 1. H-ı bölsən 1-ə düsturu əldə eləmiş olduq. Əziz dostlar, gəlin baxın bunu da qırmızı ilə göstərim ki, nəticə hasil oldu. Həqiqətən də cismi yer səthindən, onun radiusundan çox kiçik olan bir H hündürlüyünə qaldıranda ifadə bu cür olunmuş. Zaten J0-da düsturun biz yuxarı tapmışdıq. J0-da məsələn düsturun yerinə qoyanda JM yer, vurulsun M, bölünsün R kvadrat, vurulsun H düsturda bir daha çıxır və bununla da təsdiqlənmiş olur. Maraqlı sual idi, həqiqətən. Mən zövq aldım, inşallah ki, siz də zövq aldınız. Belə əziz dostlar, bu sualların hamısına baxdıq təkrarən. Gördüyünüz kimi həll etməyə çalışdıq. İnşallah bu cür maraqlı sualların, belə çətinliyə artırılmış və ya orta çətinlikli, sadəcə maraqlı məzmunlu sualların həllərinin gəlməyini istəyirsinizsə, zəhmət olmasa, rəydə bildirərsiniz. Oldu o zaman, digər növbəti videolarda, dərs izahlarında və ya sual həllərində sizlərlə yenidən görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, hələlik.